Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 11 noyabr saat 17 radələrində Qobustan, Abşeron, Göyçay, Tərtər, Bərdə, Ağdaş, Şəki, Qax, Yevlax, Qəbələ, İsmailı, Oğuz, Hacıqabu, Saatlı, Sabirabad, İmişli, Beylaqan, Ağcabədi, Ağdərə, Ağdam, Xocavənd, Ucar, Zərdab, Kürdəmir, Şamaxı, Axsu, Quba, Şirvan, Salyan və yaxın ərazilərdə dəyişkən buludlu, ara bir yağıntılı hava şəraiti müşahidə olunur. Yüksək dağlıq ərazilərə qar yağır. Radar məlumatlarına əsasən, şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Yaxın 2 saat ərzində Bakı, Abşeron Xızı, Quba Haçmaz, Dağlı Şirvan, Mərkəzi Aran, Min Muhan, Şirvan Salyan iqtisadi rayon ərazisində hava şəraitinin dəyişkən buludlu, ara bir yağıntılı keçəcəyi gözlənilir. Yüksək dağlıq ərazilərə qar yağacağı ehtimalı var.